Nəqliyyat, Rabitə və Yüksə Texnologiyalar Naziri Ramin Quluzadə ilə Türkiyənin Poçt və Telegraf Təşkilatının başdirektoru Hakan Gülten arasında görüş keçirilib. Nazir vətəni müharibəsi dövründə göstərilən mənəvi və siyasi dəstəyə görə Türkiyə tərəfindən minnətdarlığını ifadə etdi. Nazir həmçinin qeyd edib ki, işğaldan azad olunmuş ərazilərdə innovativ layihələrin həyata keçirilməsinə də təşviq olunur və bu ölkəmiz üçün böyük əhəmiyyət kəsb edir. Smart City layihələrinin icrası ilə bağlı hazırda tərəfimizdən dünyanın aparıcı şirkətləri ilə danışıqlar aparılır və görüləcək işlər təbii olaraq adi çəkili ərazilərdir poçt sahəsində daha müasir tərəbərə inkişafa təkan verəcək. Nazir iki ölkə arasında elektron poçt ticarət və pul köçürmələri sahəsində əməkdaşlığın daha da inkişaf etdirilməsinin vacibliyini qeyd edib. Qurumların bu gün imzalayacağı sənədlər iki ölkə arasında daşınan poçt həcminin mübadilə olunan pul köçürmələrinin artırılmasına şərait yaradacaq. Eləcə də beynəlxalq elektron ticarətin inkişafına töhfə verəcək.